Jolya Elieva Milli Vəkilimizə xəttə gözləyir. Salam sabahınız xeyir olsun. Hoş gördük. Sabahınız xeyir sabahınız olsun. Sabahınız xeyir olsun, Bayraq xanım. Ə, əlilliyin təyininin tətbiq olunacaq meyarlar, yeni meyarlar. Bu prosesin daha şəffaf keçməsinə şərait yaradacaqmı sizcə? Yeni meyarlara əsasən əmək qabiliyyətinin saxlanılma dərəcəsi əsas götürülür. Yəni Hı -hı. tutaq ki, 10% əmək qabiliyyəti itirilibsə, 90% saxlanılıbsa buna bir şəkildə tam əksinə 90% itirilib, 10%i saxlanılıbsa, tamamilə başqa aspektdən yanaşılacaq. Amma əsas mahiyyət bundan ibarətdir ki, İndiyə qədər əlillik dərəcəsi əmək qabiliyyətinin itirilmə dərəcəsinə görə müəyyənləşirdisə, indi əmək qabiliyyəti və həyat fəaliyyətinin saxtanlıqma dərəcəsi əsas götürüləcək. Daha pozitiv yanaşma olacaq. Eyni zamanda reabilitasiya potensialı müəyyənləşəcək ki, 10% əmək qabiliyyətini itiribsə, ə, bunun çalışaq ki, məsələn 1-2 il ərzində 10%-ni də bərpa edək ki, bu insan sağlam həyata qayıtsın. 4 əlillik dərəcəsinə görə müavinətlər də fərqli olacaq. Spektr daha da genişlənəcək. Və bəzi müavinətlər cüzi, bəzi müavinətlər daha çox olacaq. Bununla bağlı qanun qəbul olundandan sonra təbii ki, həkimlərə treyninglər də keçiriləcəkdir. Əzizə e, xanım, bir də bu əlilliklə bağlı e, təkrar komissiyadan keçmə prosesi var da, bilirsiniz, çox ləng gedir. Hətta ötən ildən növbə gözləyənlər var. Bunu sürətləndirmək üçün nəyinəmək lazımdır axı? Sizdən də bir e, xahiş eləyirik, təklifinizi səsləndirin. Neyniyə ki, bu insanlar bu qədər gözləməməlidir. Əlilliyin verilməsi ilə bağlı, proseslə, prosedurla bağlı çox sayda müraciətlər var bəli və, əlbəttə ki e, belə dəyək ki boşluqlar da mövcuddur, problemlər də yox deyil. Xüsusilə də e, belə bir məsələ bu gün gündəmdədir. Bu gün saxta əlilliklə mübarizə apararkən bəzən həqiqi əlillər də e, əziyyət çəkirlər. E, yəqin ki bu il ərzində bu problem öz həllini tapacaqdır və ə düşünürük ki, artıq aparılan islahatlar nəticəsində bu sahəyə ayrılan böyük diqqət nəticəsində önümüzdəki dövrdə, müddətdə bu sahədə biz tam şəffaflığa şəf şəf nail ola biləcəyik. Bu hər birimizin arzusudur, çünki bu çox ciddi bir sosial bir problemdir və heç kimə heç bir əsas vermir ki, haqqı olanın haqqına gərilsin. Eyni zamanda aqol olmayanda dövlətdən müavinət və ya pensiya alsın. Bəli, qurun moduna yaş dayanır deyək də. Bəs bu komissiya məsələsi. Bölgələrdən bizə çox şikayətlər gəlir və qomissiya üçün baykıya paytaxta dəvət olunurlar. Onlar da çətinlik çəkirlər gəlməyə. Səyyar komissiyalar çox danışılır bu aqda. Mümkündürmü ümumi olaraq onların təşkili? Əlbəttə, vətəndaşlıq hüququnun təmin edilməsi üçün və xüsusilə də əgər söhbət əlillik dərəcəsinin müəyyənləşdirilməsindən gedirsə, təbii ki, demək ki, artıq bu qəbildən insan ə, bir şəkildə sağlamlıq imkanları hər hansı bir şəkildə məhdud olan bir şəxsdir. Bu qəbildən olan şəxslərin də ki, Ucar rayonlarından paytaxta, Bakı şəhərinə gəlib getməsinin yüngülləşdirilməsi və ə bu məsələlərin rayonlar daxilində, yerli birinci instansiya daxilində həllinə nail olunması üçün də təkliflər irəli sürülüb və bunun üzərində də çalışmalar gedir və ölkəmizdə bildiyiniz qədər görülən bütün işlər, atılan bütün addımlar insan faktoruna əsaslanır, insan amilinə əsaslanır. İnsanımızın daha yaxşı, daha rahat Ə, yaşamını təmin etməyə əsaslanır və ona görə də əlbəttə ki, bu biraz əvvəl irəli sürdüyünüz fikirlər ə, və ortaya çıxan suallar da əlbəttə ki, hər biri əlaqədar qurumların diqqət mərkəzindədir və təşəkkür edirik. <coughs> Çox sağ olun, minnətdaram.